Salam dəyərli müəllimlər, bu videoda bugün sertifikasiya sınağına salınan riyaziyyat suallarında olan kurikulumu testlərini izah eləyəcəm. Baxırıq əli birinci testə. Şagird dərsə maraq göstərmir. Tapşırıqları yarımçıq yerinə yetirir. Sinifdə intizamsızlıq edir. Müəllim müxtəlif fəaliyyətlərlə onu öyrənmə prosesinə cəlb etməyə çalışır. Bu situasiyada müəllimin istifadə etdiyi hansı strategiya yanlışdır? Səhvi soruşur. Baxaq. Şagirdin fərqli qabiliyyətlərə və öyrənmə üslublarına malik olduğunu qəbul etmək və uyğun təlimat vermək, bu doğru yanaşma olar. Öyrənmə üslubuna görə, intellektinə görə bəlkə fərqlidir, bəlkə öyrənmə tərzi fərqlidir, fərqli qabiliyyəti var, onu nəzərə almaq olar. B variantı müxtəlif layihələrdə yoldaşlarının əməkdaşlığa və bilgi öyrənməyə təşviq etmək, bu da düzgün yanaşma olar. Digər variantlara baxaq. Öyrənmə fəaliyyətini qurarkən yalnız şagirdi maraqlandıran mövzulara üstünlük vermək. Daha kitabda mövzu qalmaz. O düzgün yanaşma deyil ki, şagirdin istədiyi yalnız şagirdi maraqlandıran mövzuya üstünlük vermək. Bəs dövlətin formalaşdırdığı, yazdığı kitablardakı mövzular necə olacaq? Şagirdə qalsa deyəcək heç nə keçməyək. Mən orada maraqlandıran filan mövzudur. O da varsa keçək, yoxsa keçməyək. Nə qədər doğrudur? Tamamilə yanlış yanaşmadır. Digər variant, şagirdi fəal iştirakı təşviq edən interaktiv dərslər, praktik fəaliyyətlər vasitəsilə cəlb etmək olar. Sinifimizdəki fəal şagirdi dərsə marağı zəif olan şagirdin birgə əməkdaşlığı yönətmək olur. Zəiflə güclünü bir yerə salıb cütlərlə iş verəndə, istərsəməz o güclü zəifi öz arxasıca apara bilər. Bu da düzgün yanaşmadır. Mümkündür belə bir variant etmək. Cavab olacaq 51-də S. Səbəbini izah elədim. 52-yə baxırıq. Otağa hansı ölçüdə və nə qədər divar kağızı vurulmalıdır ki, itki az olsun? Hesabla. Ölç, biç. Tətbiq. Cavab olacaq tətbiq. Bir işin icrasını sizdən tələb edir. Bir işi həyata keçirtmək sizdən tələb edir. Tətbiq olacaq. Təhlillik burada heç nə yox. Dəyərləndirmək. Amerika kəşf eləmirsən ki, deyim ki, yaratmaq olay yox. Anlamaqlıq da burada bir şey yoxdur. Otağa hansı ölçüdə nə qədər divar kağızı vurulmalıdır? Adi, evdə bu işlə məşğul olan belə deyək də, vətəndaşlarımız var ki, özləri bunu edirlər. Götürür metranı əlinə, başlayır ölçməyə, sonra aboyu ölçür, eyni uzunluğu nə qədərdir. Bu, başdan ayağa hesab istəyir. İcra, hesab, ardıcıllıq. Cavab olacaq tətbiq. 53-ə baxırıq. Hansı fikir yanlışdır? Əks əlaqə formativ və summativ fəaliyyətə aid ola bilər. Bəli, summativ zamanı əks əlaqə olmur. Summativdən sonra nəticələrin müzakirəsi zamanı əks əlaqə var. Məsələn, bu sualı bugün mənə bir neçə müdavim soruşub ki, Gülanə müəllimə, summativdə əks əlaqə olur, summativ zamanı olmur. Summativ zamanı əks əlaqə nə gəzir? Test tapşırıqlarını payladın, oturdun, nəzarət edirsən, uşaq işləsin. Orada əks əlaqə yoxdur. Nəticələri müzakirə edən zaman. Hətta bu ilki 2024 nəşrinin kitabında da qeyd olunub ki, yəni əks əlaqə məqsədinə görə iki yerə bölünür. Formativ və summativ. Və summativ zamanı yox, summativdən sonra nəticələri müzakirə edən zaman şagird haqqıdır, bilməlidir, nə də səhv edib, nə də düz edib. Ona bağlı əks əlaqə vermək lazımdır, variantı doğru. Əks əlaqədə şagirdin bütün fəaliyyəti haqqında ətraflı və ümumi məlumat verilməli. Ümumi işləri korradı. Rəy ümumi olmaz, əks əlaqə ümumi olmaz. Dəqiq aspektlər vurğulanmalıdır, spesifik rəy verilməlidir. C variantına baxaq. Əks əlaqə yalnız müəllim şagird arasında deyil, şagird şagird arasında da verilə bilər. Doğru. Əks əlaqə şagirdin davranışına, onun ünsiyyətinə, emosional vəziyyətinə də verilə bilər. Bəli. Hətta bu il yeni nəşrdə bununla bağlı məsələ vurğulanıb. Şagirdin davranışı ilə, yəni təkcə akademik nəticələrlə bağlı deyil, şagirdin ünsiyyətinə də, şagirdin davranışına da, emosional vəziyyətinə də biz rəy verə bilərik. Bu da doğru. Şagirdlə təkbətək görüş təşkil edərək rəy vermək ən təsirli vasitələrdəndir. Yəni, fərdi, belə deyək, rəy verə bilərsən, bu problem deyil, bəlkə ola bilər, şagird utanır, çəkinir. Yəni, bacarırıqsa, vaxtımız varsa, bəli, tək verə bilərik rəy. Bu, heç bir problem törətmir. Yəni, belə bir şey yazılmayıb kitabda, bu yoxdur, mən hardan bilim bu düzdür, səhvdir, bu cür yanaşmaq səhv deyil. Burada deyir ki, təkbətək görüş təşkil edərək rəy vermək ən təsirli vasitələrdən. Təknikdə daha yaxşı deyə bilərsən. Doğrudur. Deməli, 53-də cavabımız olacaq B bəndi. Ümumi rəy verilməməlidir. 54-ə baxırıq. Şagirdin telefona kimliyi məlum olmayan nömrədən təhqir edici ismarışlar. Şəkillər göndərilərək ona bullying edilir. Valideyə bunu edən sinif yoldaşlarından birinin olduğunu iddia edir. Lakin bunu sübut etmək üçün əldə əsas yoxdur. Belə olan halda verilənlər arasında müəllimin atacağı hansı addım bullying edəni müəyyənləşdirmək kömək edən effektiv yol. Deməli, bullyingin qarşısını alma yolları var. Bullyingi müəyyən etmək yolları var.
İndi biz bullyingi müəyyən etmə yolları seçməliyik. Baxaq variantlar. Müəllim sinifdə əməkdaşlığa əsaslanıb pozitiv, inklüziv mühit yaradıb. Mühit qura bilər. Əməkdaşlığa əsaslanıb. Əməkdaşlıqla bunun əlaqəsi yoxdur. Bullyingi tapmaq lazımdır. Bu deyil. Məsələn, sinif iclaslarında şagirdin psixoloji durumunu müəyyənləşdirən esse yazmaq. Bəli, ümumiyyətlə, bullying müəyyənləşdirmənin yollarını yadınıza salın. Bax, valideynin əməkdaşlıq var, esse yazdırmaq var, anonim sorğu var, təhlükəsiz sinif mühiti yaratmaq lazımdır ki, inklüziv mühit yoxa, təhlükəsiz sinif mühiti yaratmaq lazımdır ki, şagirdlər rahat gəlib fikirlərini desinlər sizə, portfolio məsələsi var. Deməli, burada o sadaladıqlarımda nəyi gördünüz? Esseni gördünüz. Ona görə cavab burada esse olacaq. Bəbəndə olacaq. Mənəvi dəyərlər formalaşdırmaq qarşısını alma yollarıdır. İclas təşkil edib valideynlərə bullyingdən bağlı maarifləndirici söhbət aparmaq, valideyni maarifləndirmək qarşısını alma yollarıdır. Mənim şagirdlərə emosional intellekti formalaşdırmaq emosional intellekti qarşısını alma yollarıdır. Bullyingin qarşısını alma yolları emosional intellekti formalaşdırmaq, mənəvi dəyərlər aşılamaq, buz qranlardan istifadə etmək, valideyni maarifləndirmək, valideynlə əməkdaşlıq etmək, şagirdi maarifləndirmək bunlar qarşısını alma yollarıdır. Biz müəyyən etməyin yollarını axtarmalıyıq ki, bu da esse. Gördük, bəbəndir. 55-ə baxırıq. Telefon şirkətlərindən biri aylıq 10 manat ödəməklə danışığın 1 dəqiqəsinin qiymətini 3 qəpikdən hesablayır. Adi halda danışığın 1 dəqiqəsinin qiyməti 6 qəpik olur. Bir nəfər ay ərzində ən az neçə dəqiqə danışsa təklif sərfəli hesab edilə bilər. Fəaliyyətə əsasən inteqrasiya növünü mən burada şəxsən cavab fənn üstü çıxıb, cavab fənn üstü veriblər. Amma məsələn fənlər arası görmədim. Bu telefon şirkəti ilə bağlı dərs hansı mövzuda, hansı fəndə var və fən daxili belə bir şey harda görülüb. Sırf situasiya həyatla bağlıdır. Heç bir fəndə mən bu nüansı görməmişəm ki, telefon şirkəti 1 aylıq 10 manat ödəməklə danışığın dəqiqəsinin bir qiymətini nə bilim 3 qəpikdən hesablayır. Adi halda danışığın dəqiqəsi bir qiyməti nə bilim 6 qəpikdir. Bir nəfər ay ərzindən ən az neçə dəqiqə danışırsa təklif sərfəli hesab oluna bilər. Yəni mən bunu hansısa bir fənnin tərkibində, hansısa bir digər fənlərlə əlaqəsində görməmişəm. Sırf həyatla bağlı bir situasiyada ona görə cavabı fənn üstü veriblər və düşünürəm ki, tamamilə doğru veriblər. Gəldik 56-cı suala baxırıq. Yanlışı soruşur bizdən. Yanlış fikri müəyyənləşdirin. Valideynlərlə görüş təşkil etmək, keçən tədris ilində qarşıya qoyulan məqsədlər və onlara nə qədər nail olduqları barədə məlumat vermək valideyn məktəb əməkdaşlığına şərait yaradır. Düz. Şagirdləri hər gün sinif otağının qarşısında salamlamaq onları təlim prosesinə maraq artırmasına səbəb olur. Düz. Valideynlə münasibətlərə aid olan məqamlardan biridir. Valideyn şagirdlərlə münasibətin yaxud da doğrusu müəllim İstəyir ki, şagirdlərlə münasibətini yaxşı qursun, sinifin otağının qarşısında onları salamlaya bilər. Bu düzgündür. Müəllim-şagird münasibətlərində bu qeyd olunubdur. Şagird üçün onlayn tədbirlər təşkil etmək, şagird məktəb arasında pozitiv münasibətin yaranmasına səbəb olur. Bəli, oyun təşkil eləmək, tədbirlər təşkil etmək, maraqlı fəaliyyətlərdən istifadə etmək müəllim-şagird münasibətlərinə müsbət təsir göstərəcək. Bu da doğrudur. Şagirdin maraq və istəklərini tədris məzmununda nəzərə almaq effektiv müəllim-şagird əməkdaşına şərait yaradır. Bəli, bu da müəllim-şagird münasibətlərinə müsbət təsir göstərir. Doğru. Müəllimin şagirdlərin bütün tələb və istəkləri nəzərə alması məktəbdə səmərəli təlim mühitinin olmasına zəmin yaradır. Şagirdin bütün tələb istəkləri nəzərə ala bilməsini deyəcək, dərs keçməyi oturaq söhbət eləyək. Bu tamamilə yanlış yanaşmadır. Bütün tələb istəkləri nəzərə alınmır. Şagird deyəcək, müəllim nə olar? Oturaq söhbət eləyək, dərs keçməyə də. Bugün bunu eləyək. Müəllim bugün onu eləyək. O qədər eşidirsiniz ki, deməli onda şagird hansı tələb və istək qarşınıza qoysa, siz onda onu eləyəcəksiniz. Bu düzgün yanaşma deyil axı. Səhv eləməz burada Y variantındadır. 57-yə baxırıq. Şagird dərs zamanı sinifdə gəzir və digərlərinin fikrini dağıdır. Verilənlər arasında müəllimin atdığı hansı addım problemi həll etmək üçün effektivdir? Deməli, dərs zamanı sinifdə gəzir, digərinin fikrini dağıdır. Çox güman ki, bu bədən kinestetik intellektə malik olan uşaqdır, amma buna görə biz düzgün addım atmalıyıq. Baxaq variantlara. Şagirdin kinestetik öyrənməyə malik olduğunu düşünüb, davranışına fikir verməmək lazımdır. Yox, kinestetik ola bilər, amma fikir verməmək olmaz, axı digər şagirdlərin fikrini yayındıracaq. A variantı getdi. Şagirdin arzu olunmaz davranışına görə
Hamının yanında danlamaq düzgün yanaşma deyil. Sinifdə gəzməyini qadağa etmək olmaz. Şagird bədən kinestetikdir, bəzən özündən asılı olmayaraq bir yerdə dura bilmir, hərəkət eləyir. Bəs biz onun hərəkətini, yəni bilməliyik ki, bu, məsələn, bu intellektdən irəli gələ bilər, bu öyrənmə tərzindən irəli gələ bilər və ona görə mən addım atmalıyam. Arzuolunmaz davranışı azaltmaq üçün şagirdin onu istədiyi yerdə əyləşdirmək və fikrini dağıdan amillərdən uzaqlaşdırmaq yox. Buna arzuolunmaz davranış tam da demək olmaz. Bəzən ola bilər ki, uşaq bilmədən bunu eləsin və onu istədiyi yerdə əyləşdirmək də bir fayda verməyəcək, yenə durub gəzəcək və əgər bədən kinestetiksə, yenə durub gəzəcək. Digər variantə baxırıq. Şagirdlə sinifdə gəzməyin səbəbini müəyyənləşdirmək məqsədində söhbət aparmaq. Bəli, müəllim nə edir? Şagirdin intellektini müəyyənləşdirə bilər. Şagirdin intellektini nə ilə müəyyənləşdirə bilər? Şagirdin söhbət aparmaqdır. Müəllim o addımı atır. Söhbət aparır, gəzdiyini səbəbini soruşur və fikrini dağıdan amillərdən uzaqlaşdırmaq lazımdır. Və daha doğrusu söhbət etmək və birlikdə problemin həlli yolunu tapmaq məqsədə uyğundur. Bəli, bu düzgün ağlabatan variantdır. Digər variantə baxaq. Sinifdə yerində oturub çalışmağa, dərsdə fəal iştirakə görə mükafatlandırma təyin etmək məqsədə uyğundur. Yox, bu da bir fayda verməyəcək. Yəni mükafatlandırma arzuolunan davranış deyil ki, sən bunu mükafatlandırasan. Arzuolunan davranış deyil, sinifdə gəzir, başqasına maneçilik törədir. Arzuolunmayan davranış var ortada. Arzuolunan davranış deyil ki, sən bunu gücləndirəsən mükafatla. Ona görə düzgün cavab, dolğun cavab 57-də D variantı olacaq. 58-ə baxırıq. Çox mərtəbəli binanın hündürlüyünü müxtəlif yollara necə ölçmək olar? Hesablamaq, tətbiq, yəni fikirləşmək lazımdır. Müxtəlif yollara necə ölçmək sizi çaşdırmasın ki, yaradıcılıq. Ölçəcək bu. Müxtəlif yollarla deyicə metra ilə ölçə bilərik. Nə bilim, başqa bir vasitələr ola bilər. Yəni icra, tətbiq istəyir. Yeni həll yolu yoxdur ki, sən burada yaratmaq düşünəsən. Hesablama var. Tətbiq, icra. Cavab olur. Tətbiq bəbəndir. 59-cu suala baxırıq. Tədris ilinin əvvəlində müəllim müşahidə edir ki, şagirdlər sual verdikdə bir-birini dinləmir və bunun nəticəsində səs-küy yaranır. Bunun qarşısını almaq üçün verilənlər arasında müəllimin atdığı hansı addım effektivdir? Sinif müzakirə prosedurundan bağlı problem var ki, bir-birlərini dinləmirlər şagirdlər. İndi mən nə edim? Müəllim prosedur hazırlamalı, prosedura uyğun şagirdə vərdiş formalaşdırmalıdır. Bəli, 21 gün davamlı şəkildə bunu icra eləməliyəm ki, şagirdlər prosedur zamanı sinif müzakirə proseduruna əməl etsinlər və bir-birlərini dinləsinlər müzakirə zamanı. Deməli, suala baxan kimi görünür ki, sinif müzakirə prosedurunda problem var. Sinif müzakirə proseduru yaradılmayıb. Necə ki, bayaqki suallarda dərsə gecikmə ilə bağlı məsələ var idi. Prosedur yaradılmışdı, amma şagird əməl eləmirdi və yaxud da ki, digər izah elədiyim testlərin içərisində bir dənəsi var idi ki, XY sinifi məsələsi var idi. Biri reaktiv yanaşma idi, biri proaktiv yanaşma idi. Və orada da müəllimin biri əgər dərsə gecikmə ilə bağlı prosedur müəyyənləşdirməyibsə, reaktiv yanaşma idi. İndi burada tədrisin əvvəlində müəllim müşahidə edir ki, şagirdlər sual verdikdə bir-birini dinləmir. Tədrisin əvvəlidir, bir zəhmət prosedur hazırla. Daha yerinə düşəcək. Tədrisin əvvəlində gözlənti, prosedur, qayda hamısını müəyyənləşdir. Sonra yarandıqca, ehtiyac duyduqca yenə nəsə təşkil eləmək olar. Hamısını birdən-birə sinif tədrisin əvvəlində bütün gözlənti, prosedur, qaydaların hamısını müəyyənləşdirmək düzgün yanaşma deyil. Uşağın yanında qalmaz. Və bu situasiyada sinif müzakirə prosedurunda biz problem olduğunu görürük və bunun üçün prosedur hazırlayırıq və vərdiş formalaşdırırıq. Yəni möhkəmləndiririk. Öyrət, məşq et, möhkəmləndir. Məsələn, digər variantə baxaq. Müəllim şagirdə bu problemi özlərinin həll etmələri üçün istədikləri qədər vaxt verməlidir. Xeyir olmayacaq. Müəllim nizam-intizama riayət etməyin vacibliyi mövzusunda sinif iclası. Hər şeyə görə sinif iclası çağırmırlar. Burada konflikt yoxdur ki, sən iclas çağırasan. Normalda biz konflikt yarananda iclas çağırırıq. Burada bu situasiyada niyə iclas çağırasan ki, konflikt yoxdur. Müəllim valideynlə bu barədə danışıb, onlar da birgə problemi həll etməlidir. Baxın, sinif İdarə olunması birbaşa müəllimin yüküdür. Valideynlə bağlı heç bir məsələ orada öz əksini tapa bilməz deyə Y variantıdır xaric. Cavab olacaq 59-da B. 60-cı sual. Sinifdə iki şagird arasında konflikt baş vermişdir. Müəllimlər prosesə soyuq yanaşdığından problem böyümüş. Məsələ valideynlər qarışmışlar. Valideynlərdən biri sinif rəhbərinə müraciət etmişdir. Onun övladı ilə konflikt yaradan digər şagird sinifdən çıxarılsın. Bu sualı mən sizə işlətmişdim. Görürsünüz, təkrar düşüb sertifikasiya. Cavab nə olacaq? Baxın, bir valideynə bir deyilən ki, bax, təsəvvürə gətir, döyülən uşaq sənin uşağın deyil. Daha doğrusu, belə deyək də, sənin uşağını döyüblər.
Daha doğrusu, döyən sənin övladındır. Sənin övladın sinifdən çıxartsalar xoşuna gələr. Yəni necə təsir eləyər? Ən azından empatiya yaratmaq lazımdır ki, bir özü də onun yerinə qoy. Bu bir. İkincisi, biz dərhal uşağın sinifdən çıxarılmasını addım kimi ata bilməliyik. Ən azından valideynə təsir, məsələn, təsəvvür gətir, sənin övladın belə bir addım atıb. İstəyərsən mi sənin övladın kimsə sinifdən çıxarsın? Deyəcək, yox. Bəs onda bir anlayış göstərmək lazımdır ki, digər şagird də sinifdən çıxarılmasın. Düzgün cavab, şagirdin sinifdən çıxarılmasını istəyən valideynlə görüş keçib, qarşı tərəfə empatiya göstərməyi tələb edir. Ən real variant bu olacaq. Problemi həll etmək üçün şagirdin birini sinifini dəyişmək, rəhbərliyə müraciət etmək. Bu real addım deyil. Konflikt edən şagirdlə görüşüb onlar istəməsələr də barışdırmaq xeyir olmayacaq, yenə dalaşacaqlar. Bütün sinif valideynləri ilə görüşərək, xahiş edərək bu problemin həllində fəallıq göstərir. Valideyn niyə fəallıq göstərir həllində? Valideynə xəbər çatıb sən həll eləməlisən problemi. Valideyn iclas çağırıb hamı bir yerdə fəallıq göstərsin problemin həllinə. Və onda deyəcəklər, ay müəllim, sən nə işə yarayırsan? Sinifdə dərs deyən fənn müəllimləri ilə görüşüb, sinifdə yaranmış problemi vaxtında həll etmədikləri üçün narazılıq bildirə bilərlər. Bu da düzgün deyil. Deməli, cavab olacaq C variantı. Valideynə empatiya aşıla. Denən ki, təsəvvürünə gətir, döyən uşaq sənin övladındır. Gəlir digər başqa valideyn, deyir ki, çıxar da onu. Necə olarsan, pis olarsan, hə, bax belə. Bax belə bir empatiya formalaşdıra bilərik. Düzgün cavab 60-da olacaq, C variantı.